Hər vaxtınız xeyir olsun. 3 otaqlı həyət evi çəkib sizə təqdim edəcəm bugün. Xırdalan şəhərindəyik hər zaman olduğu kimi. Yerdən kürsülü, 4 bir tərəfdən cüt kubiklə inşa edilmiş evdir. Gördüyünüz kimi 6 daş üzərində dayanmış 3 otaqlı kupcalı həyət evidir. Zirzəmisinə daxil olmağa xod qoyulub. Videomuzun sonuna qədər baxın. Kanalımıza abunə olunub bəyən işarəsini vurmağı unutmayın. Əlaqə nömrəmiz ekran sağ yuxarı küncündə görünəcək hər ikisi. 077-402-6989 nömrəsi ilə əlaqə saxlayıb dolğun məlumat ala bilərsiniz. Solda yerləşir qonaq otağı. Twisted yığılıbdır. Gizli işıqlarla işlənilibdir. Qiyməti 48 min manatdır. Pəncərəsi öz həyətinə açılır qonaq otağın. Kupcalı 3 otaqlı, qiymət 48 min manat. Deməli, qonaq otağına baxdıq. Keçəyin, sanuzel. Aksesuarlarla təhdiz olunmuş vəziyyətdədir. Baxın, gördüyünüz kimi. Kifayət qədər iri ölçülərdə otaqları var. Yataq otaqlarından biridir. Qiymət 48 min manatdır. Qeyd olunan nömrələrlə əlaqə saxlayın. Dolğun məlumat alın. Burada yerləşir ümumilikdə evimizin 3-cü otağı. Deməli, burada isə yerləşir mətbəx sahəmiz. Cüt daşla tikilmiş evdir, 3 otaqlıdır, Xırdalan şəhərində yerləşir. Hər büdcəyə uyğun evlərimiz var, istər bina evi, istər həyət evi. Bugünə bu qədər. Sağ olun, salamat qalın.